Nətərsən maşına dönüm? Aya, tanımadın mı? Mənəm qarın doktor. Aya, harın yox, qarın. Hə, şükür, şükür, yaxşılıqdır. Kəsməyə, doğramağa bir şeymiş şey olur mu? El olsun, el olsun. Ay, məndə də şükür pis deyiləm. Bir ucdan kəsə-kəsə gedirər. Ayə, mən də kirəmirdən problemim olur. Düzdür, bu yaxınlarda bir balaca anlaşılmazlıq oldu. Onu da şükür yaxşı yola verdik. Deməli, bu Rafaillə Zoşun yoxdur bu. Bu yaxınlarda burunlarını kəsdirməyə gəlmişdilər. Nəsə pulu zada az verildilər. Sonra da belə razılaşdıq ki, əməliyyatı eyni anda eləyək. Əməliyyat çox uğurlu keçdi. Bir balaca anlaşılmazlıq oldu, elə də ciddi bir şey döydü. Əyə, nə olacaq? Sonradan bilmişik ki, bunların burunlarını səhv tikmişik. Əyə, düz özlərini bilmədilər. Hələ özlərinin də xəbərləri yoxdur. Ay, həkim, mən demişdim mənim gözümü Baydəm göz eləyir. Aha, eləmişəm, nana qadan alın. Ay, həkim, Baydəmin sözüm yox, ancaq gözləm sağ tərəfə baxır. Bu daha gözəl. Deməli, keçirik qənaət rejiminə. Səndə eynəyin sol tərəfi artıqdır. Bunu ləvv edirik. Və məsələ bununla həll olunur. Ay, həkim, günü-gündən qulaqlarım çürüyür. Axı, neynəmişsiniz mənim qulaqlarıma? Balam, pisli eləməmişəm ki. Gələndə fil balasını oxşuyurdun. Gül kimi qız eləmişəm. İndi qulağın qaralır. Ola bilsin, xəbərlərə filan qulaq asmışsan. Ay, həkim, sən zalı, xəbərlərin mənim qulağıma nadiyyatı var. Var, var. Bəs eşitməmişsən? Qulaq gündə bir söz eşitməsə, kar olar. Daha doğrusu, çürüyəd. Get, bala, get. Get xəbərlərə qulaq asın.